Almanya'da keçirilən futbol üzrə Avropa Çempionatının 8-də 1 finalında Türkiyə yığmasının üzvü Merih Dəmiralın Bozqurt işarəsi göstərməsi ilə başlayan qalmaqal bu mövzunu bir daha gündəmə gətirib. Avropalıları ciddi şəkildə narahat edən bu simvolla bağlı ümumi məlumatların bir hissəsini qısaca təqdim edək. Bozqurt işarəsi və ya salamlaşması Altaylardan, digər nəzəriyyəyə görə isə Şərqi Anadolu və Qafqazlardan bugünümüzə gələn Türk simvoludur. Milliyyətçilik, türkçülük və turançılıq ideyasını daşıyanların əksəriyyəti Bozqurt işarəsini öz ideya mənsubiyyəti üçün simvol seçiblər. Tarixi araşdırmalara görə qərbə köç edən Hunlar, Qıpçaqlar və Peçeneqlər kimi bir neçə türk qövmü öz kimliklərini təmsil və ifadə etmək üçün bu işarədən istifadə ediblər. Türklərin totemlərindən ən tanınanı olan Bozqurt haqda bir neçə rəvayət var. Ən çox qəbul ediləni Aşina soyunun dişi qurtdan törəməsidir. Sonradan bu nəslin Ergenekondan çıxmasına da Bozqurdun yol göstərdiyi rəvayət edilir. Göy Türklər İmperiyasını məhz Aşina soyu qurub. Bozqurdun türklərdə totem seçilməsi yalnız bununla bağlı deyil. Qurd ən yırtıcı hesab olunur. Onun alt çənəsinin nisbətən qabağa olması ovunu anında parçalamasına səbəb olur. Qurd çox ağıllıdır. Ov üçün mükəmməl ssenarilər qurmağı bacaran nadir yırtıcıdır. Qurd məğlub ola biləcəyi heç bir döyüşə girmir. Arxasını heç kəsə çevirmir. Digər qurdla ətrafı seyr edəndə belə üz-üzə dayanır. Həm yoldaşının özünü, həm də onun arxasındakı ərazini nəzarətdə saxlayır. Əhilləşməyən, qəfəsə sığmayan yeganə yırtıcıdır. Ona görə də Bozqurt azadlığın rəmzi sayılır. Qurd kimi ağıllı, ifadəsi təsadüfən yaranmayıb. Qurd ləqəbli insanlar da tariximizdə çox olub. Hazırda da var. Qorxmaz, güclü, cəsarətli, hiləgər və heç kəsə güvənməyən şəxslər haqda işlədilir. Kitab-ı Dədə Qorqud dastanında da qurd üzü mübarəkdir deyə öyülür. Qazan xan yurdunu, elobasını qurddan sorur. Bir sözlə, Bozqurt azadlıqdır. Bozqurt cəsarətdir. Bozqurt türk xalqının tarixi yaddaşıdır.